Hər vaxtınız xeyir, Diqqət Mərkəzini izləyirsiniz. Studiyada Eldar Rəsulovdur. 10 avqust tarixindən etibarən peşə təhsil müəssərlərinə tələbə qəbuluna start verilib. Bu ilin qəbul prosesində xeyli dəyişikliklər var. Bu dəyişikliklər barədə studiyamızın qonağı, Peşə təhsili üzrə Dövlət Agentliliyinin şöbə müdiri Ceyran Məmmədli ilə danışacağıq. Ceyran xanım, xoş gəlmisiniz. Hər vaxtınız xeyir. Çox sağ olun dəvətiniz üçün. Siz sağ olun gəldiyinizə görə. Ə bildiyimiz kimi qəbul prosesi 10-20 avqust tarixlərində portal edu.az platforması vasitəsilə həyata keçirilir. Bu proses haqqında ətraflı məlumat almaq istəyirik. Ənənəvi olaraq peşə təhsil müəssəələrinə qəbul necə, nə vaxt başlayır və necə həyata keçirilir? Ə, əslində qeyd etdiyiniz məlumatlar, ə, bəli, doğru məlumatlardır. Növbəti 2 gün ərzində peşə təhsili müəssisələrinə tələbə qəbulu davam edəcəydi. Ayın 23-cü -si tarixinə saat 18:00-a qədər. Ümummilikdə ötən ildə olduğu kimi peşə təhsili müəssisələrinə tələbə qəbulu elektron formada aparılır. Bu məncə həm pandemiyə dövrüylə əlaqədar və ümummilikdə müraciətçilərin rahatlığını təmin etmək üçün çox əhəmilidir. Ötən dövrlərdə bu proses daha ənənəvi formatda aparılırdı. Peşə təhsili müəssisələrinə bilavasitə müraciət mümkündü. Müvafiq digər belədə qurum vasitəsilə də bu qəbul prosesi həyata keçirilirdi, amma son 2 il ərzində bu proses elektronlaşıb. Düşünürəm müraciətçilərin bilavasitə rahatlığına xidmət edən yeni bir yanaşmadır. Ümummilikdə müraciətlər ödənişsiz formada əlbəttə ki, qəbul olunur və ümummilikdə qeyd eləmək istərdim ki, hal-hazırda bu proses çərçivəsində 21 minindən bir qədər artıq plan rail məşətkə gənclər həm dövlət hesabına təhsil almaq istəyən, ödənişlə əsaslarla təhsil almaq istəyən şəxslər bilavasitə növbəti 2 gün ərzində qeydiyyatdan keçərək müraciətlərini ünvanlaya bilərlər. Ümummilikdə bu proses çərçivəsində hər bir kəsə peşə təhsili üzrə bir dəfə ödənişsiz təhsil almaq imkanı verilir. Bu peşə təhsilinin ümummilikdə peşə təhsil pildəsinin hər səviyyəsinə şamil olunur. Məncə proqramın növbəti gedişatında bu barada daha ətraflı danışmış olacağıq. Ümumi olaraq 5 ixtisas seçim imkanı belədim, hər bir kəsə verilir. Qısacə olaraq qəbul barədə bu qədər bildirə bilərəm. Bəs peşə təhsil müəssisəsinə qəbul olmaq üçün, yəni qısa olaraq nə, nə nələr lazımdır? Əslində proses çox rahatdır. Daha əvvəl qeyd etdiyiniz kimi portal.edu.az saytı vasitəsilə qeydiyyatdan keçməyə ehtiyac var. Qeydiyyatdan keçdikdən sonra müvafiq 5 ixtisası üstünlük, belə deyim, üstünlük hesab etdikləri peşə təhsil müəssisələrində seçə bilərlər. Ümumilikdə proses elektron formadadır. Yalnız həmin müraciət edən şəxsin şəxsiyyət vəsiqəsi, atestatına və yaxud da orta təhsil haqqında şəhadətnaməsinə ehtiyac var. Yəni proses ləgədən rahatdır. Düşünürəm hər bir kəs peşə təhsili almaq istəyən hər bir kəs əlbəttə ki, bu prosesə qatılıb müraciətini ünvanlaya bilər. Ümumilikdə peşə təhsilinə seçim əgər necə həyata keçirilir? Məhz bu suala cavab tapmağa çalışırıqsa, bu müraciətçinin bilavasitə seçdiyi ixtisas üzrə müvafiq olan fənlərin orta qiyməti əsasında həyata keçirilir və ə, ümumilikdə daha əvvəldə qeyd elədim kimi bu təsir birləşməsi hər bir kəsin ən azından bir dəfə olsun təhsilini ödənişsiz formatda həyata keçirməsi mümkündür və üzümü gənclərə ümumiyyətlə peşə təhsili almaq istəyən hər bir kəsə tutub bildirmək istərdim ki, bu fürsətdən mütləq şəkildə yararlanmaq yaxşı olardı. Yəni yeniliklər bu il bunlardan ibarətdir. Artıq qeyd etdiniz ki, pandemiyə səbəbindən 2 ildə artıq elektron formada keçirilir qəbul prosesi. Başqa nə yeniliklər var? təhsil peşə təhsilinin özündə hansı yeniliklər var? Qəbul prosesini artıq danışdınız. Əslində peşə təhsilinin sırf bu cəri 2021-2022-ci tədris ili üzrə tətbiq olunacaq yeni bir daha əlavə bir yenilik ondan ibarətdir ki, ötən illərdə ilkin və texniki peşə təhsil səviyyələri üzrə tədris aparılırsa, bu cəri tədris ilindən etibarən yüksək texniki peşə təhsilinin bu təhsil səviyyəsinin tədrisinə start verilir. Əslində bu tədris səviyyəsi sırf sub bakalavr ə dərəcəsinə sahib olma imkanını yaradır və eyni zamanda növbəti mərhələdə ə qəbil olan şəxslər artıq müsabiqə yolu ilə ali təhsil müəssisələrinə də keçid ala bilərlər. Və bu təhsil səviyyəsi üzrə digər bir tətbiq olunan yenilik ondan ibarətdir ki, kredit sistemi ə, bu təhsil səviyyəsində tətbiq olunacaq. Artıq təhsil alan şəxslər müvafiq kreditlər toplayaraq ali təhsil müəssisələrində həmin kreditlər hesabına artıq 1-ci tədris ilindən başlamayacaqlar, daha növbəti belə deyim ə, tə, ə, təhsil ilinə başlanmış olacaqlar. Düz anladım. O təhsil tələbə kreditləri həm peşə təhsilinə də daxil olunacaq yoxsa? Elədir ki var. Hı -hı. Bəli, elədir ki var. Və eyni zamanda bu təhsil səviyyəsinin belə deyim, digər özəlliyi ondan ibarətdir ki, sırf praktiki biliklərin tədrisi albatta ki, həyata keçiriləcək. Burada təcrübə imkanı çox vacib bir məsələdir ki, insanlar yalnız nəzəri biliklərə deyil, praktiki biliklərə xüsusi ilə fokus olmuş olacaqlar və ümumilikdə yüksək texniki peşə təhsili səviyyəsi növbəti mərhələdə düşünürəm gənc arasında daha da populyar olacaq. Çünki ötən dövrlərdə peşə təhsilini seçməyənlər arasında aldığımız və gördüğümüz təndənsa ondan ibarət idi ki, gənclər növbəti mərhələdə əgər ali təhsil almaq istəyirdilərsə, bir mənada onlar bu hüquqdan məhrum olmuş olurdular. Amma iliy problemlərinə əsasən yoxsa... yalnız maliyyə problemləri deməliyəm, sırf keçid imkanını nəzərdə tuturam. Əgər məsələn 9-cu sinifi orta təhsilli bitirən şəxs ə, peşə təhsilinə gəlirdisə, əgər onun attestatı yox idisə, növbəti mərhələdə ali təhsil almaq imkanından məhrum olmuş olurdu. Amma yüksək texniki peşə təhsil səviyyə bu gənclərə növbəti mərhələdə əgər istərlərsə ləzbətdəki ali təhsil müəssisələrinə də keçid almaq imkanı əldə edəcəklər. Düşünürəm artıq növbəti mərhələdə gənclər özləri öz seçimlərini eləyə bilərlər. Həqiqətən də əmək bazarına daxil olub işləmək mə istəyirlər, yoxsa təhsillərinin belə deyim üzərində bir qədər də işləmək və növbəti mərhələdə ali təhsil almaq imkanından yararlanmaq istəyirlər. Sözü gedən bu, yüksək texniki peşə təhsili səviyyəsindən ə danışmaq istəyirəm. Artıq qeyd elədiniz üstünlükləri nədən ibarətdir və bəs bu hansı regionlardakı peşə təhsil məsələlərini əhatə edəcək? Yalnız Bakı və yaxud başqa regionları əhatə edəcəkmi bu? Çox vacib bir məqama fokus oldunuz. Qeyd eləyim ki, Bu proqramın özü, bu təhsil ilyasının belə deyim, tədrisi ilkin olaraq ən önəmli, ən qabaqcıl peşə təhsil müəssisələrində həyata keçirilir. Burada həm infrastruktur baxımından, həm tədrisin keyfiyyəti baxımından bir çox digər məqamlar belə deyim, nəzərə alınaraq bu proses icra olunur. Ümumilikdə yüksək texniki peşə təhsil səviyyəsi yalnız Bakıda deyil, regionlarda da tədrisə həyata keçiriləcək. Bu Gəncə, Bərdə, Qəbələ kimi şəhərləri də əhatə eləyəcək. Növbəti mərhələdə hətta bu prosesin daha da genişlənməsi nəzərdən keçirilə bilər. Amma indiki dövrdə qeyd etmək istərdim ki, yüksək texniki peşə təhsil səviyyəsi üzrə təhsil ümumiyyətlə ödənişsizdir, tam olaraq dövlətin hesabına həyata keçirilir və eyni zamanda 15 ixtisası əhatə eləyir. Bu ixtisaslar da ümumilikdə əmək bazarının tələblərinə uyğun olaraq seçilmiş ixtisaslardır. Daha çox sənaye istiqaməti, İKT istiqaməti, eyni zamanda turizm və kənd təsərrüfatında bir neçə belədir istiqamətləri də elədir ki var Baş ümumilikdə biraq qeyd etdiniz, ə, bir daha qeyd etmək istəyərdim. Neçə peşə təhsil müəssəsi və neçə ixtisas mövcuddur bu tədris ili üçün? Ə, ümumilikdə yüksək texniki peşə təsirinin, əgər ə, təhsil səviyyəsini nəzərdat tuturuqsa, burada 15 ixtisas, 6 peşə təhsil müəssəsini əhatə eləyir, amma ümumilikdə peşə təsirindən əgər söhbət gedirsə, ölkə arasında fəaliyyət göstərən 66 peşə təhsil müəssəsini əhatə eləyəcək və 120 ixtisas bu il ə, qəbul planına salınmışdır. Qəbul planında neçə tələbə üçün yer ayrılıb bu il. 21 minindən çox belədim yer ayrılıb. Bu da ötən ilə müqayisədə hardasa 10 faizə qədər bir artımı əhatə eləyir. Pandemiya nəzəri alaraq böyük artımdı əslində GDM demə, o demək olar sizcə nədən ibarət? Nədən ərəli gəlir bu artım? Əslində maraqlı bir e, belə deyim yanaşmadır. Ötən il, e, ilin qəbul statistikasına baxdıqda gördüyümüz e, tendensiya ondan ibarət idi ki, peşə təsirinə ümumilikdə e, 20%-dən bir qədər az e, artım nəzərdə, nəzərdən keçirilirdi. Keçən ilin belə deyim statistikasına e, statistikasına nəzər saldığımız tədridə ümumilikdə isə bu cari tədrisilindən etibarən ümumilikdə peşə təsirini seçən və mürəccə getdirənlərin sayında da biz artımı gözləyirik. Əslində bu ilki planyerlərinin sayında ümumi 10%-ə qədər artım sırf müraciətlərin daha yüksək olması ilə əlaqəlidir və eyni zamanda ümummilikdə yeni ixtisaslar olsun, ümummilikdə planyerlərinin sayı olsun. Bu prosesin formalaşması əslində çox da ə, hər tərəfli geniş bir prosesdir. Burada müvafiq işə götürənlərin rolu çox vacibdir və əhəmiyyətlidir. Eyni zamanda əlbəttə ki, əmək bazarında olan ə, belə deyim, tendensiyalar nədən ibarətdir və ə, eyni zamanda bu ə, tədrisin aparılacağı peşə təhsil müəssəələrinin infrastrukturu olsun, eyni zamanda tədrisi aparacaq müəllim heyəti olsun və bir çox digər belə deyim amillər xüsusi ə, rol oynayır ki, bu prosesdə də ə, daha əvvəl qeyd elədiyim kimi həm keçən ilin qabılında bu tendensiyanı gördü və bu ildə həmin tendensiyaya nəzər salaraq onu Belədim. Qarşılamğa çalışaraq bu ilki qəbul planından yanında da artım nəzərə çarpar. Müraciət üçün son tarix 20 avgustdur, yəni artıq sabah. Elədir ki, siz artıq neçə nəfər müraciət edib, neçə nəfər ə, bu peşə təhsil müəssəələrinə müraciət edib və siz bayaq qeyd etmişdiniz təhsil pillələri bu. Onlardan da ətraflı danışır, danışa danışa bilsəsəz yaxşı olardı. Ən çox hansına müraciət ediblər və Nə üçün əfər bürocjet edib ümumiliklə. Ümummilikdə qeyd edeyim ki, 12 min civarında müraciət qeydə alınıb, amma düşünürük növbəti 2 gün ərzində bu rəqəmlərin daha da artması nəzərdə tutulur. Əgər boş qalan yerlər olarsa, növbəti ikinci mərhələlərin həyata keçirilməsi də nəzərdən keçiriləcəkdir peşə təhsili dövlət agentliyi tərəfindən. Ümummilikdə peşə təhsili 3 səviyyədə tədris olunur. Bu ilk peşə təhsilidir ya texniki peşə təhsilli və yüksəli texniki peşə təhsilidir. Ə, əsas ayrılmış belə deyim planyerləri daha çox texniki peşə təhsili səviyyəsinə daxil olunur, amma bununla bərabər daha əvvəl qeyd elədim kimi yüksəli texniki peşə təhsili səviyyəsi üzrə 840 plan yer ayrılmışdı. Bu sırf dövlət hesabına həyata keçiriləcək ə, nəzərdə tutulan planyerlərdir. Amma bundan əlavə müəyyən sayda ilkin peşə təhsili səviyyəsi üzrə də tədrisin həyata keçirilməsi üçün həm dövlət hesabına, həm də ödənişlə əsaslarla plan yerləri nəzərdə tutulub. Bu bir ilk idi. Yəni bu yüksək texniki peşə təhsir səviyyəsinin tətbiq edilməsi bu il ümumiyyətlə yeni ixtisasların və ümülükdə tələbə qəbulu planlarının formalaşdırılması hansı prinsiplər əsasında? əyata keçirilir. Ə, qeyd edelim ki, bu yüksəltilmiş peşə təhsili bəli, keçən il əslində sənaye ixtisasları üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzində pilot olaraq 2 ixtisas üzrə belədim, test olunmuşdu və bu ildən etibarən artıq tam ə, formalaşmış ə, formatda 12-15 ixtisasla ə, bu prosesin tətbiqi nəzərdə tutulur. Ümumilikdə bu ə, qeyd elədim kimi plan yerlərinin formalaşdırılmasında bir neçə mühüm ə, ə amillər rol oynamaqdadır. Bu həm peşə təhsil səviyyə peşə təhsil müəssisəsinin tədrisinin ə, aparılması ə, formatı olsun, ə, eyni zamanda infrastruktur kimi əsas önəmli məqamlar olsun, ə, özəl ə, və yaxud da dövlət ə, işə götürənlərlə əməkdaşlıq səviyyəsi olsun. Çünki sırf ümummilikdə peşə təhsili üzrə plan yerlərinin ayrılmasında, planlaşdırılmasında ümumilikdə bu amillər xüsusi ilə önəmli rol oynayır. Məsələn, sənaye innovasiyaları üzrə Bakı Dövlət Peşə təhsil mərkəzi ən son qurulan peşə təhsil müəssisələrindən biridir. Bu peşə təhsil müəssisəsi Koreya standartları əsasında qurulub. Ümumilikdə Koreya sırf peşə təhsili səviyyəsində dünyanın top ə, ölkələr sırasındadakı sırf ə, peşə təhsili ən yüksək səviyyədə tədris olunur və həm hələb eyni zamanda sənayenin belə deyim əsas önəmli aparıcı qüvvəsi rolunu oynayır. Məs bu ə, mərkəzin qurulmasında da həm müəllim heyətinin ə, bilavasitə Koreyada tədrisinin ə, ə, təlimləndirilməsi prosesi həyata keçirilmişdir. Eyni zamanda bundan başqa kurikulumların yazılmasında Koreya standartları nəzərə alınmışdır, əlbəttə ki, yerli işə götürənlərlə birlikdə və bu kimi belə deyim, məqamlar sırf öndə gedən qabaqcıl peşə təhsil müəssisələrinin formalaşdırılmasına bir təkan verən bir amillərdir. Məs bu gün peşə təhsili müəssisələrində əlbəttə ki, ayrılmış plan yerləri olsun, nəzərdə tutulan belədim tələbə sayı olsun, digər müəssisələrlə müqayisədə daha yüksəyidir və bu ümümlükdə prosesin formallaşdırılmasına da həvəldə qeyd etdiyim kimi işə götürənlərin rolu çox vacibdir. Çünki hal-hazırkı dövrdə bu bu kimi belədim layihələrin icrasında işə götürənlərin rolunu heç də məncə nəzərdən keçirməməyə və yaxud da müəyyən mənada diqqətdən kənar saxlamaq düzgün deyil. Bu çox vacib məsələdir. Və eyni zamanda qeyd eləmək istərdim ki, bir neçə gün öncə yeni bir təşəbbüsə imza atılıb. Burda həm Turizm Agentliyi, Dövlət Turizm Agentliyi və Turizm Bürosu ilə və Otellər Assosiasiyası ilə birlikdə dual təhsilə start verilib. Bu Bakı və Qəbələ üzrə 2 peşə və iki belədim şəhərdə həyata keçiriləcək üç peşə təhsil müəssisəsində. Burda da əsas yanaşmalardan biri ondan ibarətdir ki, işə götürənlər tədris prosesində mümkün qədər yaxından iştirak edəsinlər və proses yalnız peşə təhsil müəssisəsində həyata keçirilməsin. Onlar 2-3 gün formatında Ə, bu işə götürənlər müəssəsələrinə belə deyim, baş çəksinlər və orada praktiki biliklər əldə etsinlər. Kariyer həftəsi kimi bir tədbirlər keçirilir. Düz başa düşdüm yoxsa? Kariyer həftəsi deməzdik. Bu proses əsəsində 1-ci ay ə, sırf peşə təhsil müəssəsində tam olaraq tədrisin həyata keçirilməsi, növbəti mərhələdə isə bu prosesin artıq 2 və 3 gün formatında əbilis səsinin peşə təhsil müəssisəsində həyata keçirilməsinin digər hissəsini tam olaraq ə, ən qabaqcıl belə deyim 5 ulduzlu otellərdə həyata keçirməsi nəzərdə tutulur. Əslində bu kimi təşəbbüslər daha öncə də tətbiq olunmuşdu, amma ilk dəfə olaraq bu təşəbbüsü yenidən artıq qeyd elədiyim qurumlarla birlikdə tətbiq etməyə başladıq bu ildən etibarən. Düşünürəm növbəti belə deyim illərdə bu ə yanaşmanın digər peşə təhsili müəssisələrinə tətbiqi və digər ümumiyyətlə istiqamətlərə də tətbiqi nəzərdə tutulur. Çünki hal-hazırkı proqram yalnız turizm istiqaməti üzrə ixtisası əhatə eləyir, amma düşünürəm digər ixtisaslar üzrə də bu cür yanaşmanın tətbiqi daha uğurlu nəticələr əldə etməyimizə kömək eləyəcək və növbəti mərhələdə əlbəttə ki, həm əmək bazarına ehtiyac olan kadrların yetişdirilməsi prosesi, belə deyim, daha çox qabarıq olacaq və eyni zamanda növbəti mərhələdə həmin şəxslərin iş tapa bilmə bacarığının, qabiliyyətinin artırılmasına xidmət etmiş olacaqdır. Cəran xanım, beynəlxalq təcrübədən danışdınız və bizə maraqlıdır, beynəlxalq əməkdaşlıq nə yerdədir? Hər hansı bir memorandumlar və birgə layihələr xarici beynəlxalq qurumlarla, başqa bir ölkənin peşə təhsili müəssəələrilə bir memorandumlar gözlənilirmi və yaxud bəlkə də prosesdə də artıq bunlardır? Əslində bu istiqamətdə ümumi ilə peşə təhsili ilə bir təhsil səviyyəsidir ki, yeni yanaşmalar haqqısa müddətdə tətbiq edilməsi mümkündür. Çünki bu təhsil səviyyəsi ən qısa müddətdə gənclərə, təhsil alara əmək bazarına daxil olmağa imkan yaradır və ə, bu istiqamətdə işin dinamik formatda aparılması çox vacibdir. İndiki dövrdə qeyd eləmək istərdim ki, bizim bir neçə müxtəlif ə, ölkələrlə və eyni zamanda beynəlxalq təşkilatlarla həyata keçirilən təşəbbüslərimiz mövcuddur. Bunlar dən beri hal-hazırda Azərbaycanın ötən ildən etibarən üzv olduğu World Skills layihəsidir ki, bu layihə çərçivəsində həm peşə təhsilinin və ümummilikdə təhsilin sırf beynəlxalq standartlara uyğun aparılması və bu beynəlxalq standartların bizim yerli tədrisə ə, təhsilə inteqrasiyası məsələsi çox əhəmilidir. Qeyd edeyim ki, bundan başqa ə, ötən dövrdə Türkiyə ilə bizim ə, memorandumumuz imzalanmışdı ə, və bu memorandum çərçivəsində İki peşə təhsil müəssisəsinin yenidən qurulması və Türkiyədə tətbiq olunan bu standartların Azərbaycandakı təhsildə tətbiqi nəzərdə tutulur ki, bu də əslində yalnız bir istiqamət deyil, burada həm müəllimlərin bilavasitə təlimləndirilməsi, tədrisin aparılması və infrastrukturun yenidən qurulması kimi müxtəlif aspektli bir belədim geniş bir təşəbbüsdür. Bundan başqa daha əvvəl qeyd elədim, Koreya ilə bizim yaxın bir əməkdaşlığımız mövcuddur və bu əməkdaşlıq bu yalnız adı çəkiləndə sənaye innovasiyaları və Bakı Dövlət Peşə təhsil mərkəzinin tam olaraq müasir standartlar əsasında qurulmasını özündə əks etdirmir. Eyni zamanda hal-hazırda həm WorldSkills layihəsi çərçivəsində də sırf Koreyalı ekspertlərin, mütəxəssislərin Azərbaycanda yerli mütəxəssislərə dəstək olunması və eyni zamanda bu standartların Azərbaycanda tətbiqi istiqamətində prosesin daha rahat şəkildə təşviqinə bilədim xidmət eləyir. Amma bundan başqa qeyd elədim mən istərdim ki, müxtəlif digər təşəbbüslər də mövcuddur. Hal-hazırda bizim BMT İnkişaf proqramı ilə geniş bir layihəmiz icra olunur. Bu da peşə təhsilində yalnız müəyyən bir istiqamət deyil, demək olar, komplekt müxtəlif istiqamətləri özündə əks etdirir. Həm tədrisin keyfiyyətinin artırılması, həm yeni infra infrastrukturun yenilənməsi, eyni zamanda beynəlxalq belədim yanaşmada tətbiq olunan müxtəlif yeniliklərin və innovativ digital belədim yanaşmaların təhsilə inteqrasiyası özünü təks etdirir. Ümumilikdə ə, qeyd eləmək istədim ki, təşəbbüslər həqiqətən də çoxdur. Ə, düşünürəm ə, bu təşəbbüslərin yerli ə, bazarın və yerli belədi tələbatə uyğunlaşdırılması əsas çox önəmli bir məsələdir. Çünki yanaşma çox gözəl, hansısa digər bir ölkədə tətbiq oluna bilər, amma yerli reallıqlarda onun tətbiqi çox vacibdir ki, bu növbəti mərhələdə həmin yanaşma həqiqətən də uzunömürlü və dayanıqlı olsun. Ceyran xanım gələcək planlardan danışdıq, layihələrdən danışdıq, əməkdaşlıqlardan və s. bir vacib məqama toxunmaq istəyirəm. Sizcə ölkəmizdə ən çox hansı peşələrin inkişafına ehtiyac var? Hansı peşələrin inkişafına daha çox potensial mövcuddur? Hansı ixtisaslara daha çox tələb var? Daha çox müraciət olunur hazırda indiki dövrdə? Ə, çox vacib əslində məncə sualdır. Məncə bizi dinləyən ola bilsin gənclər olsun, valideynlər olsun, ümumiyyətlə hər bir kəs məncə maraqlandıran bir sualdır. Ə, qeyd eləmək istərdim ki, hal-hazırda bu cari tədris ilindən etibarən peşə təhsili səviyyəsində, biləsində mümkündür 19 yeni ixtisas tətbiq olunub. Əslində bu ixtisasların yeni qəbul planına əlavə olması heç də təsadüfi bir hal deyil. Bu ixtisasların formalaşdırılması sırf əmək bazarının Ə, belə deyim tələbləri əsasında formalaşır. Ə, burada əslində bir neçə istiqamətlər xüsusilə diqqət çəlbə eləyir ə, indiki dövrdə. Bu ikatı istiqamətidir. Məncə əslində son illərin ə, Təcrübəsinə göstərir ki, bu istiqamət gənclər arasında da çox ə, böyük maraq doğurur. Yalnız gənclər deyil, əmək bazarında da həqiqətən də bu istiqamətdə olan mütəxəssislərə ehtiyac var. Səf bu peşə təhsili səviyyəsində də hal-hazırda ekot istiqamətinin bir neçə yeni ixtisaslar tətbiq olunub. Burada məsələn cari tədris ilindən etibarən kibertəhlükəsizlik kimi yeni bir ixtisas tətbiq olunacaq ki, düşünürəm növbəti mərhələdə ə, artıq bazarda olan bu tələbatın qarşılanmasında yalnız ali təhsildir, eyni zamanda peşə təhsilini bitirən mütəxəssislər də mühüm rol oynamış olacaq. Və bundan əlavə məsələn turizm istiqamətində sırf yüksək ingilis peşə təhsili səviyyəsində tətbiq olunacaq bir ixtisas mövcuddur ki, bu bu ixtisas da ümumilikdə sırf yalnız texniki biliklərə malik olan bir şəxs deyil, orta səviyyəli daha çox menecer səviyyəsinə uyğun olan gənclərin, mütəxəssislərin yetişdir Baş müraciət edənlərin arasında hazırda bu peşə təhsil məsələsinə müraciət edən ən çox hansı ixtisaslardır? tələb göstərirlər. Ən çox edirlər. əslində son statistik onu göstərir ki, iqtisadi istiqamətləri ən çox müraciət olanlar çərilsindədir. Eyni zamanda sənaye istiqaməti üzrə bir çox ixtisaslar var ki, onlar da yetərli qədər maraq doğurur. Məsələn, avtomobil istiqaməti gənclər arasında xüsusilə müraciət olunan ixtisaslar çərilsindədir. Amma bundan başqa ümumi belə deyim ənənəvi hesab elədiyimiz peşələr də yetərli qədər maraqlıdır. Məsələn, turizm istiqaməti üzrə qənnatçi fikirləyəcək aşpaz ekçəsi ensamında bərbər və daha çox ənənəvi belədim hesab olunan peşələr. Amma bu ənənəvi peşələrlə bərabər eyni zamanda daha öncədə qeyd elədim kimi daha çox rəqəmsal dünyanın peşələri də hal-hazırda maraq doğurmaqdadır. Təşəkkür edirəm Ceyran xanım. İşlərinizdə uğurlar arzu edirəm yeni tədris ilində. Xatırladım ki, peşə təhsili üzrə Dövlət Agentliyinin şöbə müdiri Cəran Məmmədli ilə peşə təhsili müəssisələrində tələbə qəbulu prosesini müzakirə etdi. Hələlik bu qədər. Sağ olun, salamat qalın.